Mən Allah'a inanıram və mən tamamilə inanıram ki, Allah'ın icazəsi olmadan xain əli yan keçəcəkdir. Bilirsinizmi? Biz müsəlman deyilik. Ona görə ki, İslamı bilmirik, İslam tərbiyəsi görməmişik. Əsl müsəlman ölümdən qorxmur. Ölüm müsəlman üçün faciə olmur. Heç vaxtı. Siz fikir verin, mücahidlər necə şərəflə döyüşürlər və ölümdən qorxmadan özündən güclü düşmənlə müharibə edirlər və ölürlər. Bütün ölmüş insanlar Allah qarşısında bərabərdir. Və hələ məlum deyil ki, ən kasıbı, bəlkə də Allah qarşısında ən deməli hörmətlisidir və ən zəngini, bəlkə də Allah qarşısında ən günahkarıdır. Bilirsinizmi? Məsələ bundan ibarətdir. Təəssüf ki, biz hələlik ki, sovetlikdən çıxmamışıq, ruslaşmaqdan çıxmamışıq. Hər millətin, deməli, əsas üç dənə faktoru olmalıdır. Birinci faktoru, dini. Bax, bizə dinimizi unudublar. Bilmirik. Deməli, dinsizik biz. İkincisi, bizim milli mənsubiyyətimiz. Üçüncü faktor, dil faktorudur. Deməli, dini mənsubiyyəti olmayan, milli mənsubiyyəti olmayan, dili olmayan bir xalq neyinə bilər? Torpaq azad edə bilər. Torpaq azad etmək böyük şeydir, bilirsiniz? Bu Allahu Əkbər böyük sözdür. Böyük sözdür dünyanı lərzəyə salır. Mən istəyirəm ki, mənim xalqım Allahu Əkbər deyəndə onun bütün tütləri biz-biz dursun. Və bu Allahu Əkbərlə ən böyük qəhrəmanlıqlara gələ bilsin.